Hamıya salamlar. Bu günləri sizə yeni başlamış Azərbaycan çempionatı haqqında danışmaq istəyirəm. İkinci turda iki gənc şahmatçı arasında baş tutmuş oyun haqqında danışacağam. Ağlarla oynayan beynəlxalq usta Əsədli Vüqar və Fide ustası Babazadə Xəzər arasında baş tutmuş oyun haqqında danışacağam. Çox maraqlı bir oyun alındı. Qeyd edim ki, Əsədli Vüqar 18 yaşlar arasında ən yüksək reytingə malik olan şahmatçıdır Azərbaycan üzrə. Babazadə Xəzər isə 14 yaşlarda ən yüksək reytingli şahmatçılardandır. Gəlin keçək oyuna. Deməli, ağlarla Əsədli Vüqar, qaralarla Babazadə Xəzər və ilk gedişdə Vüqar burada E4 gediş etdi və C5 bizdə Sicilya variantı alındı. Sicilya müdafiəsi bağlı variantı. Mən debut hissəni geridə qoymaq istəyirəm. Əsas məqama keçmək istəyirəm burada. Deməli, planlı gediş vəzir A5 gedişi var burada. H4 və fil E6. Burada ağlar şah B1 gediş edir. Yəni, elə düşünməyin, bu pasiv gedişdir. Yəni, bu lazımi profilaktik bir gedişdir. Yəni, Sicilya vəziyyətlərinə xas olan bir gedişdir. Topa C8 gediş oldu. Burada Xəzər topa C8 gedişinə çox vaxt sərf etdi. 40 dəqiqədən çox vaxt sərf etdi və topa C8 gedişini etdi. Burada at G2 gediş oldu. Əlbəttə at G2 gedişin mənası odur ki, ilk olaraq şah cinahı inkişaf etməlidir və əlbəttə ikinci mənası odur ki, at F4 gedişi var. Yəni burada fikir versək, at G2 F4 manevründən sonra artıq ağlarda belə deyək, mərkəzləşdirmə gedir. Yəni ağların atı daha çox mərkəzə irəlləyir və daha yaxşı mövqe seçir. Ağlar burada üstünlük almaq üçün oynayırlar. Yəni bir qədər bərabər vəziyyətə oxşasa da, yəni burada ağlar üçün perspektivli bir vəziyyətdir. Top FD8 və burada fikrimcə ağlarla oynayan Vüqar bir balaca tələskənliyə yol verdi. Burada at D5 gedişi baş tutdu. Lakin burada at F4 gedişi var idi. Mən istəyirəm bu at F4 gedişi üzərində dayanım. At F4 gedişindən sonra yəni qaralar fil H6 gedişi ilə cavab verir. Yəni at F4 gedişinə. G4 var burada və burada dəyişikdən sonra at B4 olur və əlbəttə A3 gedişindən sonra belə bir vəziyyət yarana bilər. Əlbəttə bu vəziyyət ağlar üçün daha yaxşıdır. Lakin burada bir gediş göstərmək istəyirəm. Bu gediş var. At C2 gedişi var. Əlbəttə burada kompüterin rəyinə görə ağlarda heç bir problem yoxdur. Burada məsələn top H2 gedişi var, G5 gedişi var. Yəni ağlar burada çətinlik yaşamamalıdırlar. Lakin bu vəziyyətə getmədi Vüqar. Burada daha bir maraqlı bir gediş var idi. Mən sizə o gedişi göstərmək istəyirəm. Geriyə qayıdaq. Deməli, burada at F4 gedişindən başqa daha belə deyək, maraqlı və diqqətə layiq bir gediş var idi. Vəzir E1 gedişi var idi burada. Bir də üzr istəyirəm. Vəzir E1 gedişi var idi. İlk baxışdan passiv gedişi oxşaya bilər, lakin vəzir E1 gedişinin ideyası var. İdeyalı bir gedişdir vəzir E1 gedişi və vəzir E1 gedişindən sonra artıq at F4-də komfortla gələ bilər. Yəni ki, at F4 gedişində çətinlik yaşamamalıdır qaralar, daha doğrusu ağlar. Çünki fil H6-dan sonra yəni burada bağlama yaranmır. Yəni belə deyək, vəzir E1 gedişi ilə qaraların reaksiyasına baxmaq olardı. Yəni vəzir E1 gedişinə qaralar hansı reaksiyasını
hansı reaksiya verə bilərlər. Məsəl üçün, burada D5 gedişi olsa, burada birbaşa olaraq ATF4 gedişi var. Yəni, D4 burada dəyişikliyindən sonra məsəl üçün, belə də vurmaq olar, lakin ən yaxşı cavab top D8-dir. Yəni, bundan sonra ağlarda üstünlüyüdür. Əlbəttə, burada F2 olsa, at A4, vəzirlər dəyişiləndən sonra fikir versə görərik ki, yəni, qaralarda 2 zəif piyada var, uzaqlaşmış piyada var, həm də ki, misal üçün, burada gələcəkdə, misal üçün, at E5-dən sonra F4 oynamaq olar. Yəni, ağlar üçün bu daha perspektivli vəziyyətdir. Yəni, ağlar burada üstünlüyə oynaya bilərlər. Lakin bu baş vermədi. Vəzir E1 gedişi maraqlı bir gediş idi. Hətta deyərdim hiləgər bir gedişdi. Burada at D5 gediş oldu və at D5 gedişindən sonra dəyişiklik baş verdi. Deməli, burada birbaşa olaraq Fijiyyətini vurdu, lakin burada əvvəlcə piyada ilə atı vurmaq olardı. Fil F5 gedişinə top D2, top vurdu C2, top vurdu C2 və top C8 və fikir versək, kiçik bir taktika, yəni top tərpənə bilmir, çünki bağlamadı. Burada dəyişikdən sonra şah B2, şah vurdu. Və burada ağlarda çox vacib və əsaslı bir gediş var idi. B4 gedişi, yəni B4 gedişindən sonra ata zərbə yaranır və at harası getməlidir. Yəni, at C4-ə gəlsə, fikir versək, topla fil arasında əlaqə etir, yəni bu yolu kesmədir və burada şah vurur və beləcə ağlarda material üstünlüyü alınır və fikrimizə bu vəziyyətdə ağlar qələbəyə oynaya bilərdilər. Fijiyyətdi və Fijiyyətdən sonra at E3 gediş oldu və at E3-ə top D3 və burada ağlar üstünlüyü itirdi və qaralar bərabərləşdirdilər. Yəni, belə deyək, lazım olan vəziyyəti yaratdılar özləri üçün. At C6 və at F4, burada J3 oynanılır. J3-ün mənası odur ki, yəni fil H3-ə gələcək. Burada D5, yəni mərkəzi açmaq istəyir qaralar. Və fil H3. Fil H3 və F5. F5 gedişi mənası odur ki, diaqonal bağlanır. Yəni F5 gedişi ilə filin diaqonalı bağlanır. Həm də şahın F6-da xanası yaranır. Yəni, şah F6-ya gəlib, zəif piyada var burada, fikir versək. E7 piyadası zəifdir. Yəni, şah F6 gedişi ilə E7 piyadası müdafiə olunur. Və burada fikir versək, top E1 gedişindən sonra, yəni, E7 piyadasına təzyiqlər artdığına görə burada mütləq E5 oynamaq lazımdır. Və artıq burada fil F3 gedişindən sonra hiss olunur ki, burada ağlar heç nəyə belə deyə heç bir problem yaşamamalılar, lakin üstünlüyə oynamaq da çətindir. Burada fil E4 gedişi ilə vəziyyət tam bərabərləşdi və heç isə baş tutdu. Lakin burada sonuncu şans belə deyək, ağlar üçün qaralar üçün daha doğrusu qələbə oynamaq olardı. Məsəl üçün, top C7 gedişindən sonra əlbəttə çox çətin bir vəziyyət yaranırdı, lakin top C7 olmadı və dəyişikdən sonra heçə razılaşdırdılar şahmatçılar. Çox maraqlı oyun alındı fikrimcə. Ümid edirəm ki, sizin də xoşunuza gəldi bu oyun. Diqqətinizə görə minnətdarım.